Könüllü olaraq cəbhəyə yollanır. Bir neçə ay davam edən kurslardan sonra kiçik leytinan rütbəsi alır. 1942-ci ildə yaralanır və 25 noyabr 46-cı ildə Şarl de Gaulun köməyi ilə Əhmədiyyə SSR-yə qayıdır. Burada o vətən xaini kimi qəbul olunur və Moskvadakı yoxlamaların birində onun mükafatlarının bir hissəsi əlindən alınır. 1947-ci ildə isə Əhmədiyyə Sürəyə adlı xanım ailə qurur. Bünyatdan 7 uşaq dünyaya gəlir. Oğlu Cavanşir müəllimin dediyinə görə, atası Əhmədiyyə Cəbrailovun ən çox sevdiyi mahnı Ələkbər Tağıyevin bəstələdiyi Sənsən həyatın mahnısıdır. Əhmədiyyə Cəbrailov 1994-cü ilin oktyabrın 10-da qəribə şəkildə həlak olur. Qeyd edək ki, onun övladlarından biri Mikail Cəbrailov Qarabağ müharibəsi şəhididir. Bu da Əhmədiyyə müəllimin bir qəhrəman otağı çarpayısıdır. Heç vaxtı biz qəhrəmanlarımızı unutmuruq. Təbii ki, müntəzəm olaraq yada salırıq və yada salacağımız Şəkidə doğulmuş, Şəkidə dünyaya göz açmış məhz Əhmədiyyə Cəbrailovun haqqında artıq sujeti də izlədiniz və onun haqqında söhbət edəcəyik. Heç bir qəhrəman unudulmur və müntəzəm olaraq tarix ötdükcə yenə də yada salınır. Bildiyiniz kimi, söhbət təbii ki, Fransa müqavimət hərəkətindən azərbaycanlı əfsanəsi qəhrəmanından gedir və onun övladı, oğlu buradadır, onunla söhbət edəcəyik. Əhmədiyyə Cəbrailovu nəinki Azərbaycanda, Şəkidə, Fransada da çox yaxşı tanıyırlar. Və mən Əhmədiyyə Cəbrailov deyən ki, mənim gözümün qarşısına onun rəsmi gəlir, o fransızların o beretində, papaqlarında. Həqiqətən də doğrudan da baxırsan və hiss eləyirsən ki, sanki o Fransa abu havasını da götürüb özünə duruşunda, geyimində falan belə. Və təbii ki, onu çox yaxşı tanıyan, hamıdan daha yaxşı tanıyan insan bizim yanımızdadır hal-hazırda. Və böyük məmnuniyyətlə onun oğlunu Cavanşir bəyi biz sizə təqdim edirik. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox xarizmatik atanız var idi. Və o nəsillikcə sizə də keçib. Yeri gəlmiş, gəl. Belə səhər-səhər sizə qəşəng bir kompliment. Xoş sözlər dedim. Çox sağ ol. Necə xatırlayırsınız atanızı? Mən atamı çox gözəl xatırlayıram. Ümumiyyətlə, biz uşaq olanda da atamız bizə vətənpərvərliyi öyrədir. Yəni, vətəni sevmək, torpağı sevmək, bu bizim müqəddəs borcumuzdur. Ona görə də onun müqabilində, bəli, böyük qardaşın polisdə işləməyinə baxmayaraq, o öz xarşı ilə Qarabağa getdi və milli qəhrəman səviyyəsinə yüksəldi. Ya atam oğlunu itirsə də, amma atam fərəh keçirirdi ki, mənim oğlum vətən oğlunu dölür. Şəhid olur. Bəli. Ona görə də həmişə o bizə qayğı göstərirdi. Baxın, hər bir valideynin övladına bir tövsiyəsi olur da, məsləhəti olur ki, bax, bunu belə ən xatırladığınız tövsiyə, məsləhət hansı olub sizə? Ki, nə edirdi hər zaman ki, bax, bunu eləmək lazım, belə olmaq lazımdır. O bizə həməşə öyrədib ki, insan həməşə yaxşı fikirləşib, yaxşı əməllər göstərməlidir. Yəni, kimsə sənə bir udar vursa da, nə qarsa da, çünki udurət olmalıdır. Sən onun qarşılığında mehribancılıq göstərməlisən. O bizə bunu öyrədib, vətənpərvərliyi öyrədib. O həməşə də bizi, oğlanlarını birinci əsgəriyə o göndərib. Ki, birinci əsgəriyə çəkməlisən, sonra oxumalısan. Ona görə ki, kişi olmaq üçün, mərd olmaq üçün birinci vətəni qorumaq lazımdır. Deməli, baxmayaraq ki, bu insan döyüşçü idi, qəhrəman idi, amma buna baxmayaraq xasiyyətə mülayim idi. Çünki bəli, əgər o sizə deyirdi ki, kinli olmayın bəli. Və pisliyi unudun, deməli, sülhsevər bir insan bəli, idi. Bəli, çox sülhsevər insan idi. Həm də ki, öz vətənini sevmək, torpağını sevmək, o bizi aşılayıb hər daim, hər bir uşağa. Eyni zamanda gəncləri də başına yığıb söhbət edəndə, o ancaq vətənpərvərlikdən danışırdı. Vətəni sevməkdən danışırdı. Vətəni sevərsənsə, başın ucadır. Fransa'da nə deyirdi? İkinci vətəni adlandırmırdı. Ümumiyyətlə, Fransa'da nələr danışırdı sizə? Fransa'da danışırdı. Çox gözəl danışırdı, söhbət edirdi. Bizə onların ancaq mədəniyyətindən danışırdı. Onların xoş güzarından danışırdı. İnsanpərvərliyindən danışırdı. Məşə onlardan danışırdılar. Bizə danışır. Yəni, orada pis hərəkətlərdən heç vaxt danışmıyıq. Ona görə də biz həm məşə
vətəni sevmək, insanı sevmək. Yəni, irqindən asılı olmayaraq, hər bir vətəndaş vətəndaşdır. İnsandır. Övladları nə işlə məşğuldur? Kim Şəkidə qalıb? Kim hara köçüb? Mən demək, dörd bacının hamısı, bütün evladlar Şəkidədir. Dörd bacı, üç qardaş. Bəli. Mənim böyük qardaşım polisdə işləyib. O milli qəhrəman oldu, polis Qarabağda gedib. Allah, kiçik qardaşım da polisdə işləyib, bədən tərbiyyə müəllimi idi. O da hərbiçiyə getdi. Mən də xalq sarayını qutarıb. Devlet kulübünde işlemişim. Aklımda kimdi. Fransa'da kimse olup? 7 nəfərdən kimse Fransa'ya gelip gelip? Yok, gitmişim. Nətəri, necə? Bizim ulu önderimiz həməşə bizim ailəyə çok güzel münasibət bəsləyib. Bugünkü gündə də Heydər Əli Fondu işçiləri bizim ailəni qayğısını çəkir. Hər daim nəzarəti üstümüzdədir. Yəni 97-ci ildə mənim arzum idi ki, Fransanı görmək. Mənim bu arzumu ulu öndərimiz yerinə yetirdi. 97-ci ildə bəli, özü ilə apardı Fransanı. Atamın gəzdiyi torpağı göstərdi. Gəzdi. Birlikdə? Bəli, birlikdə getmişdiniz. Nə maraqlı. Baxın, biz bilirik ki, Fransa xüsusi olaraq atanızı mükafatlandırdı. Ona medal təqdim etdi. Təqdim edərkən amma onların Fransa xəbəri yox idi ki, sizin atanız artıq dünyasını dəyişmişdi. Belə bir faktı mən gördüm, oxudum. Bu barədə biraz danışaq. Bəli. Ondan sonra o 94-cü ildə avtomobil qəzasına düşəndən sonra rəhmətə getdi. Təsəvvür elə ki, bir şeyi xatırladım ki, atam vurulandan sonra onu xəstəxanada yerləşdirdilər. Mən getdim görməyə. Bu vaxtı dedilər ki, şoförü gətiriblər yol çəkməyə. Mən dedim ki, gedim şoförün üzünə baxın, sifətinə baxın. Ki, gör necə insandır. Ancaq qoluna tutub qoymadı. Dedi ki, sənin şoförlə heç bir işin yoxdur. Mən onu bağışladım. Bu alın yazısıdır. Yəni, şofir haqqında sən pis fikirə düşməyəsən ya da şikayət olunmasın. Qoymadı. Yəni, bu belə insan. Bu dərəcədə sülhsevər insanlıq, bu dərəcədə görsən heç bir pisliyi, kinliyi olmayan adam olur. Bəli, 90-cı ildə dekabrın, atam 90-cı ildə Fransaya getdi. Fransaya geyəndə qardaşım da bunu istifadəyə getdi Qarabağa. Qaydanda onun ölüm xəbəri işdi. Yəni, 90-cı ildə ilk dəfə şəhidlər gələndə onu gətirdi, onu bizim kəndimizdə qəbirsanlığa qoyanda və qəbir üstündə o bir çıxış elədi. Dedi ki, mən oğlumun qanını bu vətənə halal edirəm. Yəni, o sarsılmadı. O bütün əzabı, o nətər, kədəri içərisində çəkdi, bir uza vermədi. Biz hiss edirsiniz, necə fəxrisi ilə danışırsınız. Həqiqətən qürur vericidir, belə də olmalıdır. Səfər əməmsə, Charles de Gaulle də deyəsən görüşmüşdü, eləmə atanızla? Bəli, demək, 63-cü ildə Xruşov idi, onu da istəyirəm prezidenti, o çağırdı ki, Charles de Gaulle sizə pul göndərir. Külü miqdardakı. Mükafat. Ki, özünü yaşamaz üçün. O da qəbul etmədi. Niyə? Ki, mənə lazım deyir. Mən işləyib özüm qazana bilirəm. Ona görə də onu verdi sülh fonduna, 100 min dollar. Onu verdi sülh fonduna, çıxdı, gəldi. Sonra 66-da De Gaulle özü gəldi. Charles De Gaulle gəldi Moskvaya, bunu çağırdırdı. O vaxtda bilirsən necədir? O, Fransada Əhmədiyyət Cəbrəlov kimi getməyir. Armet Mişel kimi. Armet, yəni Əhmədiyyət Mişel, Mikailovlu kimi gedir. Orada 5 ad olur. Armet Mişel, Xargo, Kuraje, Rus Armet bu adlarla, 5 adlarla işrak edib. Orada bugün də fransızlar hamısı Armet Mişel, Xargo kimi. Elə tanıyırlar. Bəli. Və bir neçə dili bilirdi, yaxşı bilirdi. Bəli, çox gözlədi. Hansı dillər idi? Demək, bu müharibədən əvvəl texnikum, demək, orta məntiq qutaran sonra texnikuma girib. Texnikumdan sonra Qubaxasma zonasına agronom gedib, ipəkçilik üzrə. Baş agronom. Orada qəzistlərin birində görüb ki, bir məktəb var, Ukraynada hərbi məktəb. Bu, gəlir vayonkomata, deyir ki, məni göndərin həmin məktəbə. İmtihan verir, girir, daxil olur. Həmin məktəbdə də dərslər alman dilində keçir. Sırf. Yəni, burada elə bilir ki, müharibə olasını bilirlərmiş kimi
bütün texnikanın sirlərini burada öyrənir, alman dilində dərs keçir. Ümumiyyətlə, burada Ukraynada müharibə başlayanda o starşi leytenant, baş leytenant rütbəsinə kimi yüksəlir və burada vuruşur. Müharibə başlayanda Ukraynada iki təvə yaralanır, sağalır. 42-ci ildə bu kəşfiyyata gedir. Təyyarə vurulandan sonra bu paraşotla düşür 9-cu armiyanın tərkibinə Ukraynada, qaydanda. Orada da almanlar bunları götürürlər, əsir götürürlər, göndərirlər bunu Almaniyaya. Orada çox əziyyət verirlər, ona görə ki, bəli, işkəncə verirlər. Bu da ki, bunda lyotçi paltarı var idi, təyyarəçi paltarı var idi. Ona görə ki, bütün sirrəyi sən bilirsən, amma o həmisini intihar eləyir ki, mən lyotçi deyirəm, təyyarəçi deyirəm. Mən prosto içəridə, samolyotda paltar xoşuma gəlirdi, giymişəm, amma samolyotda süpürəçi idim, təmizləyirdim, orada yatdım, şey idi, isti deyir, külə olmasın. Orada yatırdım, birdən gördüm samolyot qalxıb, mən paraşotdan tullandım. Bu minvalından onlardan biraz uzaqlaşır. Ancaq bunu sonra bu işləmək üçün Fransaya göndərirlər. 42-ci ildə orada Rodes şəhəri var. Rodes, yəni Azərbaycanların düşərgəsi orada olur. Orada biraz xəstələnir, sətəcəm olur. Bunu, demək, oranın komendatı xoş xəbər almışam deyib, bunu göndərir hərbi qospitala. Onların özləri. Orada da bir fransız qadın olub, Madame Jeanne-la. Demək, bu Madame Jeanne-la həm almanların rəğbətini qazanır, həm də partizanların, partizanları işləyir. Və bu deyir ki, bunu çox yaxşı baxıb, onun əri türk olduğuna görə, türk olub, türk dilini yaxşı bilirmiş Madame Jeanne-la. Bundan türk dilində danışır. Danışır və deyir ki, almanlara ki, bu mənim oğlum oxşayır. Buna dərman verir, kritik ölüm yaradırlar. Ki, mən oğlum oxşayır, mən bunu istəyirəm ki, oğlumun qəbirini bilmirəm. Bunu aparıb bastırıb, öz oğlum kimi mən ziyarət edim. Və almanlarla bunu götürürlər, tabuta qoyurlar. Almanlar o vaxtı ölən bir şəxsi də, bileni də atırdılar ki, bir də dirilməsin. Yenə bunu qəbirə qoyanda atırlar, tabuta atırlar. Madame Jeanne-la o partizan dostunun söhbətindən gəlirəm, bizə gəlmişdi. O deyirdi, içərisində ağlasa da, nəsə, axşamüstü qəbirdən bunu çıxartdıq, gətdiq, gördük, qolundan, qıçından dəyib və bunu sağaldır. Sağaldı, həkimlər sağaldır eləyir, sonra bunu partizanlara qoşur. Həmin devirdə, xəstələrin devirdə bu fransızlar buna partizan qızları gəlib, fransız dili öyrədir. Orada öyrənir fransız dilini. Də alman dilini təmiz bilirdi. Əsr kəşfiyyatçı kimi düşmənin dilini ona bilirdi. Ona görə ki, deyirdi ki, mən əsas düşmənin birinci növbədə dilini bilmək, mədəniyyətini bilmək, demək, bütün xəritəsini bilirdi. Partizan oldu. Bəli. Fransada da olanda dedilər ki, belə-belə, mən bu Fransada yaşayıramsə, burada vuruşuramsə, buna da dilini bilməliyəm. Partizanlara qoşulanda orada italyanlar da oldu, orada polyaklar da oldu, onların da dillərini öyrənirdi. Yəni, onun hafizəsi çox gözəl idi. Maraqlı, maraqlı, çox maraqlı. Necə maraqlıdır bunları dinləmək? Söhbət edirsiniz, çox maraqlıdır. Yəni, sanki gözümüzün qabağında canlanır bütün bunlar. Sonra bunu De Gaulle müharibə qutarandan sonra bıraxmaq istəmirdi. Öz yanında iş vermişdi. Ümumiyyətlə, bunu idarə etmək üçün müəyyən işlər də taşırmışdı. Ancaq bunun altı qardaş bir bacı idi. Bu, dedi ki, mənim qardaşlarım müharibə gedib, bilmirəm indi nətərdir, mən gedim evə baş çəkim. İcazə alıb, onda da Stalin əmri var idi ki, müharibə qutarandan sonra bütün qalan pilənlər, kimlər olsa, onlar qayıda bilər vətəninə. Bu da gəldi, gəldi gördü ki, qardaşların beşi müharibə gedib, bu gəlir, bir də Məmət Sadıq, Sadıq Məmət, o gəlib, balaca qardaşı da, bahisi də detondadır. Gəlir, onları da götürür evdə. Atası ölüb, ona görə ki, 5 oğul itirmək asan məsələdir. Çox ağır həyat yaşayırsan. Anası da biraz başı xarab olur, yəni bu oğlanlar yoxdur. Gəlir, hamısının başına yığır, bunlarla də işi görür, sonra o qardaşını oxudur, bayısını köçürür, onu evləndirir. Heyl olur, də gedə bilmir. Sonradan Charles de Gaulle nə qədər tələb edir ki, gəlməlisən, deyir, xeyr, də mən gələmərəm.
mən öz vətənimi buraxan mərəm. Əslində heç onu edə də bilməzdi. Mən düşünürəm ki, o vaxtlar, Sovet vaxtlarında, Stalin vaxtlarında nə o mükafatı götürə bilməzdi yəqin. Aydın məsələdir ki, həm də istənilir. Amma sonradan veriblər, sonradan veriblər. 75 illiyində həmin medal təqdim olunub. O, demək, ordenləri gətirib, amma o hansı ki, hərbi xaş medalı, yəni generaldan irəlidə getmək, hərbi parasanın yanında irəli getmək o ordeni Moskvada götürüblər ki, bunlar muzeydə qalmalıdır. Ancaq 88-də o müraciət elədi ki, mən həməşə taxıb gedib, gəlib qoymuşam. İndi biz azad respublikayıq. Xahiş edirəm, mənim ordenimi verin, mən öz Azərbaycanda muzeydə saxlayacağım. Dedilər ki, orden yoxdur. Güya ki, itib. Ha, itib. Ona görə ki, qiymətli orden idi, vermədilər. Amma qalan bütün ordenlər durur. Yəni, bizim ulu öndərimiz onun heykəllərini qoydu, yaratdı. Muzeyin yaranmasında çox böyük işlər gördü. Cavanşir bəy, az vaxtımız qalıbdır. 7 uşaq. Qəhrəman Əhmədiyyə Cəbrayılov. Amma təbii ki, mən elə gəlir ki, sizin ananızla, atanız arasında yəni ki, böyük eşq, məhəbbət olubdur. Bəli. Şəkili qız olub, elə mi? Bəli, həmin kənddən oldu. Kənddən. Demək, o anam onu çox istəyirdi. Heç vaxtı anam ona qısqanmayıb. Yəni, Fransız xanımlarına, dil öyrədən xanımlara da qısqanmayıb. Bugünkü gündə də muzeydə Yəni, Fransadan olan o parçanlarla, qızlarla olan şəkillər büyündə mən nümayiş etdirirəm. Harsa 180-dən yox, şəkil gətirib, sənət gətirib var. Onların heç birinə qısqanmayıb, heç bir sözü deyil. Ona görə ki, mənim atam... Ailəsini sevən, sevən həyat yoldaşının xanımını sevən, sevən qədrini bilən insanı. Minnətlərəm, sizə təşəkkürlərimizi bildiririk. Çox təşəkkür. Biz bugünləri Əhmədiyyə Cəbrayılov haqqında danışdıq. Azərbaycanın qəhrəmanı hansısa ki, bugünləri Fransada da onu çox sevirlər. Çünki məhz Fransaya azadlığı gətirən insanlardan biri olur. Farsan dostlar da gəlirlər. Gəlirlər. Gəlirlər, qəbrini ziyarət edirlər. Bütün fransızlar gəlir. Ay, necə təsirli, necə təsirli hikayədir. Əməli başlı bir bədii film çəkmək lazımdır. Özdə Fransa, Azərbaycan birlikdə yəqin ki. Çox sağ olun, təşəkkür edirik. Mən də sizə minnətdaram ki, siz məni bu verişə dəvət etmişsiniz. Çox sağ olun, maraqlı söhbətlə çox sağ olun. Davam edirik, sabah xeyr Azərbaycana baxırsınız.